Türkçədə 601 səhhəyə işçisində koronavirus aşkarlanır. Bunu ölkənin səhiyyə naziri Fəhrəddin Qoça deyib. Ümumiyyətlə dünya səhiyyə təşkilatı aşkarlanan halların 1%inin səhiyyə işçilərinə qeyd alındığını açıqlayıb. Bizdə belə faiz yoxdur. Ölkəmizdəki sayı demək gec ürəyimdə olmasa da bildirməliyəm ki, 601 tip işçisi koronavirus yoluxub. Səhiyyə işçilərimizi qorumaq üçün əlimizdən gələni edirik, nazir bildirib. Qeyd edək ki, Türkiyədə koronavirus qurbanlarının sayı 277 nəfərə çatıb. Ölkədə virusun qeydə alındığı insanların sayı isə 15.600-u tutub. İyibilmə və dad bilmək hisslərinin yoxa çıxması koronavirusa yoluxmanın başca simptomlarındandır. Bu qənaəti London Kral Kollecin alimləri gəlib. Mütəxəssislərin fikrincə bu simptomlara malik pasiyentlərin 19%-də koronavirus testinin nəticəsi pozitiv çıxıb. Üstəlik, bu qızdırmadan fərqli olaraq daha dəqiq göstərcə olub. Araştırmacılar bildirdilər ki, bu i bilmə və dad bilmənin yoxa çıxması ilə digər simptomların uyğunlaşması koronavirus yoluxma ehtimalını 3 dəfə artırır. Alimlər bu cür simptomların ortaya çıxdığından sonra 7 günlük özünü təcrid etməyə çağırdılar. Azərbaycan hərbi ərtəsi fəcizəvi şəkildə həyatını itirib. 30 yaşlı Camran Lalayevin kirayə yaşadığı evdə partlayış olub, ağır yanıq xəsarətləri alan Lalayev ağır vəziyyətdə xəstəxanaya yerləşdirilsə də onun həyatını xilas etmək mümkün olmayıb. O 6 gün sonra xəstəxanada dünyasını dəyişib. Lalayev Azərbaycan ordusunda məxə kimi xidmət edirdi. Artıq koronavirusa yoluxma halları artır. Bunun Nazirlər Kabineti yanda operativ gələcəyi mətbuat konfransında Nazirlər Kabineti mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov bildirib. İbrahim Məmmədov deyib ki, yoluxmanın sürəti sağalmanı dəfələrlə üstələyir. Cəmi 46 nəfər sağalıb. Bu fərqin artması pis tendensiyadır. Vəziyyətin nəzarətdən çıxdığı deyilmir. Bu tendensiya davam edərsə, vəziyyət mürəccəbləşərsə, fövqəladə vəziyyətin elan olunması istisna edilmir. Hökumət bütün planlara malikdir, amma arzu ediləndir ki, buna ehtiyac olmasın. Ümumdünya Səhiyyə Təşkilatı xəstə olmayanların maska istifadə etməsinin koronavirusla mübarizədə faydadan çox əlavə risk yarattığını xəbərdarlığını verib. Ümumdünya Səhiyyə Təşkilatının təzili yarımlar mərkəzinin direktoru Michael Ryan qoruyucu maskalardan istifadənin koronavirusla mübarizədə heç bir yararının olmadığını deyib. Virus maskanın yanlış şəkildə çıxarılması ilə də yayılə bilər. Bu halda maskalar əlavə risklər yaradır. Buna görə də xəstə deyilsinizsə maskalardan istifadə etməyin. İtaliya Xarici İşlər Naziri Azərbaycanın Ermənistan tərəfindən işğal olunmuş Dağlı Qarabağ bölgəsində keçirilən qanunsuz parlament və prezident seçkilərini tanımadığını bəyan edib. Bu bəyanat İtaliya Xarici İşlər Nazirinin rəsmi Twitter səhifəsinə yerləşdirilib. Bəyanatda deyilir ki, İtaliya Dağlı Qarabağda keçirilən qondarma prezident və parlament seçkilərini tanımır. Səudiyyə Ərəbistanının Həcc və Ümrə Naziri Məhəmməd Salih bint Əhər Benten dünya ölkələrinə həcc müqavilələrini imzalamaq üçün koronavirus ilə bağlı gedişatın nəticələrini gözləməyə çağırır. Avronius yazır ki, bu il həcc ziyarətinin ləğvi də gündəmdədir. Rəsmilər həm də deyir ki, bu seçimi müzakirə etmək hələ tezdir. Nazir Həmcin deyib ki, Səudiyyə Arabistanı geri qayıda bilməyən 1200 insana qayğı göstərir və Səhiyyə Nazirliyi ilə sıx əlaqədədir. Həmin 1200 nəfərin hansı ölkələrdə olduğu açıqlanır. Vətəndaşların qoruyucu vasitələrdən istifadəsi mütləqdir. Bunu Daxili İşlər Nazirinin Baş İctimai-Təhsil Tədqiqatları İdarəsinin rəis müavini Əziz Baqişev Nazirlər Kabineti yanda operativ gəzən keçirdiyi brifinqdə çıxış zamanı deyib. O bildirişik polislər də bunu vətəndaşlardan tələb edir. Karantin rejimi qaydalarında da qoruyucu vasitələrdən istifadə zəruridir. İstifadə etməmək də bu qaydaları pozmaq deməkdir. Beynəlxalq İnsan Hüquqları Evləri Fondu bəyanat edir. Hökumətin istismar sahəyə problemlərin həlli üzrə istənilən saylərində repressiyalar üçün bəhanə kimi istifadə olunmamalıdır. Bu barədə Beynəlxalq İnsan Hüquqları Evləri Fondunun koronavirus pandemiyası şəraitində Azərbaycanın insan hüquqları sahəsində vəziyyətlə bağlı bəyanatı dəyildir. Bəyanatda qeyd edilir ki, martın 17-sində Azərbaycan parlamenti İnformasiya haqqında qanununa koronavirus böhranı şəraitində dezinformasiyaya görə məhkəmə nəzarəti olmadan cəza nazərində tutan dəyişikliklər tətbiq edib. Font hesab edir ki, bu dəyişikliklər jurnalistləri və azadüştavi informasiya vasitələrini çoxdan təqib edən hakimiyyət tərəfindən sui-istifadə hallarına gətirib çıxara bilər qanvericilik cəmiyyətin sağlamlığının keşiyində durmalıdır. Kütləvi informasiya vasitələrinin azadlığının daha da məhdudlaşdırması üçün istifadə edilməməlidir. Belə ki, martın 8-də polis koronavirusa qarşı mübarizə bəhanəsi ilə müxalif D18 qrupu ofisini tərk etməyə məcbur edib. Martın inin üstündə polis müxalifət liderlərindən biri Tofiq Yavubunu şübhəli xulqanlıq ittihamı ilə həbs edib. Martın 21-i 23-ündə güya karantini pozduğuna görə inzibati qaydada həbs edilmiş 2 digər siyasi fəal hakimətin hədəfinə çevrilib. Martın ortasında yondafətçi Elçin Məmmədovun sübut edilməmiş oğurluq ittihamı ilə saxlandığı məlum olub. Prezident Əliyev Novruzla əlaqədar bayram mitinində hakimiyyətin koronavirus böhranından "satqın və 5-ci kolon" adlandırdığı müxalifətin təcridi üçün istifadə etdiyini anons edib. Bu dil hakimiyyətin 2014-cü ildə tənqidi səslərə qarşı geniş miqyaslı repressiyalar zamanı istifadə etdiyi dilə çox bənzəyir. Məlumatda qeyd olunur: "Böhranlar zamanı dövlət orqanları açıq fəaliyyət göstərməli, vaxtında informasiya əldə edilməsini təmin etməlidir." Biz Azərbaycan hökumətinin koronavirus pandemiyasının hüquq müdafiə təşəbbüslərinin boğulması üçün istifadə etmək cəhdlərini diqqətli izləyəcək. Azərbaycan hökuməti böhran zamanı öz vətəndaşlarına o cümlədən hüquq müdafiəçilərini qorumaq öhdəliyi daşıyır, deyə İnsan Hüquqları Evləri Fondu vəkilinin sədri Deyv Elseruab qeyd edib. 2018-ci ildə Gəncədə baş verən hadisələrə görə həbs olunmuş Aydin Rüstəmov, İsa Məhərrəmzadə və Hüseyn Bayramov dünən aprelin 1-də azadlığa buraxılıb. Bu barədə Aydin Rüstəmovun yaxınları məlumat verib. Məlumata görə hər üç şəxs Həbs müddətinin bitməsindən əvvəl azadlığa buraxılıb. Aydının, İsanın və Hüseynin həbs müddətinin bitməsinə 3 ay qalmışdı. Cəza çəkmə müəssisəsində məhkəmə keçirildi və onların azadlığa buraxılması ilə bağlı qərar qəbulundu. Qanun üz xəstəliyinə görə cəza müddətinin bitməsindən 3 ay qalmış şəxsləri azadlığa buraxırlar. Onları da elə bu qaydaya görə buraxdılar. Son vaxtlar sosial şəbəkələrdə həqiqətə uyğun olmayan məlumatlar yerləşdirir. Belə hərəkətlərin qarşısı polis orqanları tərəfindən alınır. Bu fikirləri Daxili İşlər Nazirinin Baş İctimai-Təhlükəsizlik İdarəsinin rəis müavini Əziz Baqişev Nazirlər Kabineti yanda operativ qərargahın keçirdiyi brifinqdə çıxışı zamanı deyib. Onun sözlərinə görə bu günədək sosial şəbəkələrdə yanlış məlumat yayan 10 nəfər həbs olunub, 18 nəfər cərimə olunub, 127 nəfər isə xəbərdarlıq edilib. Azərbaycanda aprelin 2-ci günün birinci yarısına olan məlumata görə 41 yeni karantinvızlı yoluxma faktı qeyd olunub. Bunu mətbuat konfransında Nazirə Kabineti mətbuat katibi İbrahim Məmmədov dedi. Onun sözlərinə görə yeni aşkarlanan faktlar üzrə 8 nəfərin vəziyyəti ağır, 11-in orta ağır qiymətləndirilir. İbrahim Məmmədov qeyd edib ki, yoluxmanın sürəti sağalmanın dəfələrlə üstəli və bu fərqin artması pis tendensiyadır. Vəziyyətin nəzarətdən çıxdığı deyilmir. Vəziyyət mürəkkəbləşərsə, fövqəladə vəziyyətin elan olunması istisna edilmir. Hökumət bütün planlara malikdir, amma öz İtlandercə buna ehtiyac olmasın. Qərarəcanın üzvü, təbibin şöbə müdiri Yaqud Qaraeva vəziyyətin ciddiləşdiyini bildirdi düşünürük ki sabah xəstə artanda xəstəxanada yer olmayacaq süni tənəffüs aparatı çatmayacaq elə etmək lazımdır ki xəstəxanalara xəstə tədrizən düşsün ki hamıya kömək edə bilək indi azərbaycanın bütün bölgələrində yoluxma var vəziyyətə uyğun hər günə uyğun yeni qərarlar ola bilər yaqud qarayev dedi ümilikdə koronavirus infeksiyasına yoluxan 400 şəxsdən 26 nəfər müalicə olunaraq sağalıb 5 nəfər vəfat edib 369 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir Azərbaycan dünya bazarına çıxararaq satdığı AZƏR-LT Cif markalı xam neftin qiyməti 2.96 abd dolları yaxud 14.92 faiz azalıb. AzerLight markalı neftin bir barelinin qiyməti 16.53 abd dolları təşkil edib. Xatırladaq ki, indiyənə qədər AZƏR-LT Cif neftinin minimal qiyməti 2001-ci ilin dekabrında 19.15 abd dolları, maksimal qiyməti isə 2008-ci ilin iyulunda 149.66 abd dolları qeydə alınmışdır. Taksiya 2 nəfərdən artıq sərnişin götürən sürücü cərimə ediləcək. Bunu Daxili İşlər Nazirinin Baş İctimai Təhlükəsizlik İdarəsinin rəis müavini Əziz Baqışev deyib. Baqışev bildirib ki, taksiyə 4 nəfərin götürülməsi yol verilməzdir. İnsanlar ismayən əqrətdən istifadə edərkən məsafə saxlamalıdılar bu taksilərə də aiddir. O həmçinin qeyd edib ki, maşınların salonlarının dezinfeksiya edilməsi məsləhət görülür. Əgər qaydaları pozan şəxs olsa, onlar barədə müvafiq tədbirlər görüləcək. Briefinqdə çıxış edən Bakı Nəqliyyat Agentliyinin idarəetməsinin sədri Vüsal Kərimli isə əlavə edib ki, bu günə qədər taksi kimi fəaliyyət göstərən 12 minə yaxın nəqliyyat vasitəsi dezinfeksiya olunub. Dünyada indiyənədək 1 milyon 43 insanda koronavirus infeksiyası aşkarlanıb. Son 2 gündə dünyada koronavirusa yolxanların sayı daha 200 min artıb. Pandemiya qurbanlarının sayı 50434, sağalanların sayı isə 205993 nəfərdir. Xatırladaq ki, koronavirus infeksiyası ötən dekabrda Çinin Uhan şəhərində yayılmağa başlayıb. Hazırda virus 203 ölkədə və bölgədə qeydə alınır. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.